İlham Aslan oğlu kimin bir insanı hapsetmediler. Hapsedildiler. Özde neye göre hapsedildiler bilinmir. Adamın hapsi için büyük esas var yoksa yok. Ve işten kabak Yaşar Bayramzade buradan da salam verir. Mene çok hoş edildi ki onun bu mesajını size çatırım. Yaşar Bayramzade yazır ki İlham Aslan oğlu sen normal adam değilsen. Ben böyle görürüm. Sen hatta neyin ki Azerbaycanlı? Bu dünyadan değilsen. Sen cennet ehli kimi görünürsen. Tekrar senin o büyük yüreğinden öpürüm. Yaşar Bayramzade. Teşekkürler Yaşar Bey. Çok sağ olun. Böyle bir adamın, İlham Aslanoğlu için bir adamın bu kaydede hapsolunması zahmetler sizce ned ve neden haber verir? Ben özüm üç defa hapsolunmuşam. Benim kardeşim Serdar Caraloğlu hapsolunub, kardeşim Süleyman Məmmədli hapsolunub, kardeşim Yunus Məmmədov hapsolunub vaxtıyla. Bir tane rahmetli şahit kardeşim Abdül Məmmədov hapsolunmamışdır. Ama heç biri məni İlham Aslanoğlu'nun hapsi kadar narahat edemeyib. O vaxt Serdar Bey hapsolunanda mən onun yanına qatiyen gedə bilmədim, getmedim. Niye? Çünkü ben Serdar Bey'i o vaziyette görmek istemirdim ve qatı barışa bilmirdim ki, türme mənə yaraşır, mən türmeye yaraşır, mənim işim budur, mən vəkiləm, cinayet aləmiyle daim əlaqım olubdur. Xarakterimdə də yani elə bir şey yoxdur, mənim üçün içeri işi fərqi yoxdur. Ama Serdar Cəlaloğlu üçün bir ziyalı bir alim adamın həbsinə mən çox narahat olmuşdum. Sadece kardeş olduğuma göre yok. Çünkü türmeye, bu tip adamların türmeye düşmesi olmaz. Böyle adamları türmeye hapishaneye salma olmaz. Ama bunu elədiler. Heydar Ali bunu elədi. İlham Aliyev bunu elədi. Ben onda narahat oldum. Ama bir Allah'ım şahiddir ki, İlham Aslanoğlu'nun hapsi beni doğma kardeşim Serdar Cəlaloğlu'nun hapsinden daha çok ağrıdır. Bir bakın əziz vətənlər. İlham Aslanoğlu tertar hadiselerine kadar bu Azrafil'in bir faaliyete kadar heç kez tanımayıbdı. Düzdür mü? Siz ilk defa İlham Aslanoğlu hakkında məlumatı almışsınız. Azrafil'in 2018-2019 ilde verişlerinde bazı şehirler səslənirdi. Ha, istifa ver, istifa ver. Gəlin bir olayın vətən naminə. Hatırlıyorsunuz mu? Həmin İlham Aslanoğludur. Gözəl ürəyi var. Əsl iman əhlidir. Gözəl ailə başçısıdır. Həqiqi vətəndaşdır. Belə məhsuliyyət hissi olan vətəndaşdır. Sabah doğuşunasdır. Təmiz adamdır. Ləyəqətli adamdır. Belə adamlar qorxuludur bu tip cəmiyyətlər üçün. Əsəb mətəndir. İlham Aslanoğlu kim adamlar? Heydərizm üçün çox təhlükəlidir. Belə adamlar nümunə ola bilər başqalarını. Ona görə adamların yaşamaq haqqı tanımır Azərbaycanda. Mən dünən də analizlərimizdə dediyim, hörmətli Ərəstun bəy də dedi, təbii ki, İlham Aslanoğlunun bu həbsindən İlham Əliyevin qətiyyən xəbəri yoxdur. Ona mənim şübhəm yoxdur. Heç o tapşırmayıb da deməyib də. Burada bir özbaşınalıq var. Mən danışında ümumiyyətlə Heydərizmin Azərbaycandakı siyasi vəziyyətin İlham Əliyev hakimiyyətinin ümumi xarakteristikasını verirəm sizə. Bu dediklerimin İlham Aslanoğlu'nun həbsinə aidiyyəti yoxdur. Ya, ümumi genel olarak Azərbaycanda vəziyyəti mən dedim sizə Məhəmməd Əmin Rəsulzadə ilə bağlı. İndi isə icazənizlə biz mövzumuz üzrə başlayacağız söhbətimizə. Dostlar, Toğrul Əliyev adlı bir hakim var. Yevlax rayon məhkəməsinin sədridir. Deməli, ben de onun məlumata görə İlham Aslanoğlu'dan verilən şikayətə ilk növbədə baxmalıydı. Əlizadəyə kim belə bir Rəşid Əlizadəyə belə bir hakim baxmalıydı. O da Babək Səmətinin qohumuydu. Məhkəmənin gedişində mən de onun hələlik məlumata görə indi vəkili sonra özü yəqin ki, dəqiq məlumat verəcəklər. Məhkəmənin başlayanda, əvvəlcədən biz danışmışdıq, İlham bəyin hər şey yazılıb hazırlanmışdı. Həmin hakimə etiraz oldu Babək Səmətliyə görə ki, sən onu qohumusan, sən burada qərəzlisən, biz Babək Səmətlinin haqqında verişlər aparırıq.
Göstərən budur ki, o adam, o hakim özündə az da olsa vicdan cəsarət tapıb o itirazı qəbul edib ki, mən bu işə baxmaq istəmirəm. Mən də ona məlumat belədir. O hakim bizim o bəyənmədiyimiz, hər gün haqqında danışdığımız, cinayətkar dediyimiz Babay Səhmətlinin qovumu İlham Aslanoğlunun haqqında olan şikayəti baxmaqdan imtina edib. Onda Toğrul məhkəmənin sədri Toğrul Əliyev götürüb özlərinə bu belə deyə müqəddəs missiyanı dırnaq arası. Ki mən onu həll edərəm və qanunsuz hökm çıxarıb bilə-bilə və qəsdlə Toğrul Əliyev bilə-bilə və qəsdlə qanunsuz hökm çıxarıb. Çünki İlham Aslanoğlunun hərəkətində, əməlində cinayət təkvizad yoxdur. Rəhmətli Vasif Quliyev, bizim şəhid balamız, onun haqqında nə o, nə mən, bizim çıxışımız var, bir qoymuş evrə, görmüşsünüz. Onu biz analiz eləmişik burada, lazım gəlsə bugün təşəbbü də verirəm. Bir orada deməmişik ki, Vasif Quliyev şəhid cinayətkar nədir. Mən sizə bir şey deyim, hətta sabah subut olunsa ki, Vasif Quliyev bizimkilər tərəfindən dırnaqarası bizim öz ermənilərimiz tərəfindən vurulub. Misal üçün Mayıs Parxdor tərəfindən vurulub. O yenə şəhiddir. O yenə şəhiddir. Qanun yazır ki, vətənin müdafiəsi ərazi toxunulmazlığı prosesində ölən istənilən adam şəhiddir. Ölmənin səbəbi Konstitusiya Məhkəməsinin qərarı var. Ölmənin səbəbinin heç bir aidiyyəti yoxdur məsələ, statusa. O, bəzi binamız kədələr var, oturublar müdafiə nazirində, o hərbi səfərbərli idarəsində o statusu verən adamlar ki var, onlar pul qopar, rüşvət qopardılar, şahid statusu verilmək üçün. Adam ölüb, deyək ki, vətənin müdafiəsində, qar soğunundan. Deyək, yox, sənə düşmür, pul ver sonra. Halbuki qanun yazır ki, ölüm səbəbinin aidiyyəti yoxdur məsələyə, qətiyyən. Harada və hansı prosesdə ölüb? Deyir ki, Bakıda adın qoyub idman nə bilim, hərbi idman, ordusu nədir, komandası nədir, orada güləşəndə yıxılıb ölüb, yoxsa səngərdə ölübdür. Bunun baxan yoxdur. Pulun var, bir cinayətkardır, sənə üçün şəhid eləsinlər. Yəni, Vasif Quliyev şəhiddir. Bu adam ölüb vətənin müdafiəsində. Snayper kimi ölüb, öz dəbada snayper çoxurubdur. İndi onun haqqında, deyəsən, bizə bir çıxışa göndəribdir, hörmətli neymət. Şafir deyəm, onu təqdim edəcəm. Onu demək istəyirəm ki, bu Toğrul Əliyev deyilən zat açıq şəkildə bilə-bilə qanunsuz hökm çıxarıb.